kanalımıza müraciət edən Sayıqbayev bildirir ki, o ailəsiyle birgə Rusiya Federasiyasında yaşayıb, lakin oradan deportasiya edilib. Əslən Cəlləbad rayon Ağdaş kəndindən olan vətəndaş ailəsiyle Bakıda Nərmanov rayonu Əli Əliyev küçəsində kirayə mənzildə məskunlaşıb. Onun sözlərinə görə qonşusu ilə Əlbəyxa davaya çevrilən mübahisə zəminində hamilə olan həyat yoldaşı xəsarət alıb və övladı ölü doğulub. Deyir ki, bununla bağlı məhkəməyə müraciət etsələr də, məhkəmədə onları qonşusu ilə barışığa dəvət edərək, əks halda övladlarının himayəsindən alınaraq uşaq evinə veriləcəyi bildirilib və ailə barışmağa məcbur olub. Bundan əlavə ailənin maddi vəziyyəti də ürəyə çan deyil. Öncələr işləsə də pandemiya dövründən sonra vəziyyətinin daha da pisləşdiyini bildirən vətəndaş Azərbaycan Respublikası Prezidenti İlham Əliyevdən kömək istəyir. Təfərrüatlar video reportajda. Cəlilabad rayonu Ağdaş kənd sakini. Rusiyada yaşayırdım. Ailəmlə, uşağımla birlikdə. Sonra mənə deportasiya edəcək, çıxıb gəldim Azərbaycana. Deportasiya edəcək mənə Rusiyadan. Sənədimiz yox olmadı. Sonra gəldim Azərbaycana da Cəlilabada getməyə yerim yoxdur orada. İki otaqlı evdi. Xəstə qardaşımdır. Mənim ki, o da ürəyəm. 15 nəfər bu iki otaqlı evdə yaşayır. Mən hər yer balacam. Sonra Cəlilabad rayonunun Ələr-Ələr küçəsi, ev 21 ayı kirayə tutdum. Kirayə tutdum, başladım yaşamağa orada. İşləyirdiniz? İşləyirdim, mən usta adamım. İşləyəm mən. Sonra bu pandemiya çıxdı, bu korona xəstəliyə çıxdı. İki ay işləyə bilmədim. Ev pulum verə bilmədim. Bizim suyumuzu kəsmişlər, qaldığımız yerə suyum. Bizə qonşu var orada, Talışdırıcı, Leviş rayonlandı. Bilmiyorum dəyir hər aldı, Leviş'dən də hastalandı. Mən su istedim, dedim yayın günüdür, iki ay içi su kəsirlər. Ev yasının problemləri var, gələ bilir nəsə. Su söhbəti, dedim dörd uşaqdır, bunda açıldı uşaq, onda uşaq, onda xor deyil, bal deyil, yine de baladır. Bunda açıldı, bir de su çöbəyirə, şuradan çəkir, su çəkirəndən sonra. Bu qonşu mənə deyir ki, mənim sizə su verməyim yoxdur. Mən sizə su verməyəcəm. Belə ki, mübahisələr oldu, söz söhbət oldu. Mənlə dava elədi. Mənlə dava eləyəndə mənim yoldaşım həmin vaxtı 9 aylı hamilə idi. Uşaq bir gün səhv olacaqdı. Qarında hamilə uşaq, 9 aylı. Mən yumruq atanda yoldaşıma gəldi, yoldaşıma uçub. Təpi ilə yumruqdan vurdu, yoldaşım yıxıldı yerə. O ayın 11-i, avqust 11-i idi. Uşaq da 11-13-ci olmalıydı. Sentyabrın 5-ində uşaq anadan oldu. Dünyaya gəldi, öldü. Həkimə də rəc aparmışdım bunu. Avqustun 11-ində döyüldü, ona astaf vardım həkimə, həkim yoxladı. Rəngində deyir ki, uşaq görə salamatdır. Avqustun uşaq ölmüşdü. Sonra sentyabrın 5-ində azad olanda uşaq öldü gəldi dünyaya. Skora çağırdım, həkim skora gəldi, yaxın durmadı. Uşaq gömgüydü, iyilənmişdi. Uşaq yerə durmadı, uşağı özüm biçdim əcala. Skora götürdü, respublikançı bandisi. Hala şikayət elədi, heç yerdə baxmadılar. Sonra Nərmanov rayon məhkəməsi ayın 17-də məhkəmə oldu. Biz vermişdik məhkəmə. 21-ci ilə noyabrın 17-sində. Məhkəməyə getdik, məhkəmə saat 6-da başladı, gecə saat 9-a kimi. Bu 4 dənə uşağımız əlimizdən aldı məhkəmə. Dedi, mənim arvadıma, mən onlarla bir yer mübahisə elədim. Siz düzgün işləmir, sizə düzgün qanunla məhkəməni aparmırsınız, necə lazım. Siz bizim tərəfimizdə olmalısınız, biz şikayətçi, onlar şikayət. 4 dənə uşaq aldı əlimizdən, qapılara bağladılar. Dövlət vəkili də vardı orada, xanım idi, adı bilməm nədir. O vəkili də çatdı sualına. Yine saat 9-da kimi bir saxladı sualda. Dedi, ya bağışı qaydası yazırsan, ya da səni də, arvadı da, uşaq öldürəni də, həbs edirəm, uşaqları da verirəm, dört doba. Bunlar. Sonra yoldaşım, mən yenə razı deyildim yazmaya, yoldaşım qorxdu. Ərzə yazdı bağış qaydası. Sonra bizi uşaqları bizə verdi, çıxı yazıb bilinə, qaldığımız yerə.
Ayın 19'u bir ayın 17'si məhkəmə oldu. 17'si biz getdik şikayət edəfəs məhkəməsi. Adliyyə məhkəməsi. O da şikayət verəndən sonra bu məhkəmə bilmiş ki, biz şikayət eləmişik bunlardan. Onlar götürdü bu həmin bu adresə, qaldığımız adresə. Noyabrın 27-si ya 28-si dəqiq yanında deyil. Bir gün biz evdə olmadı evdə. Onlar gəliblər, günümüzü bir soruşurlar, gediblər. İki maşın. Yani bir gün yine saat 1'e kalırdı, gizler. 1'e kalırdı, geldiler bizim kapını dövdüler, açmadı. Ve bizi söylediler, söğüştüler, neler kalmadı bize demediler. Ondan tutuna getirdik, biz her saat 5 olardı, evden çıktı. Kalkıştı bir Məşəd Dadaş Məscidi var, Nizami Metrosu'ndan aşağı. Getirdik Məşəd Dadaş Məscidi'nin yanında gizlendi orada, kim eve gelmedi. Getirdik resmi prokurorundan şikayet edilir. Erzemi yazdım. O gündən, bu gündən heç nəyə baxmadım. İndi düşmüşəm, özüm xəstədir, ürək xəstədir. Yaman gündəyəm, tariqatım yoxdur, yeriyə bilmirəm. 2021 ilin avqustunun axırında mən Əmək Sosial Nazirinə ərizə də yazmışam, belə də getmişəm, dəfələrdən. Sayı hesabı yoxdur, mən ona neçə dəfələrlə getmişəm. Orada yatıb qalmışam da. Gedirəm. Ya bir gün sabah, bir gün sabah. Bana sözler, vədələr deyirlər, yumağı verirlər. Cənab prezident, sizden artıq dərəcə xahiş edirəm. Nərimanov rayonunun prokurorluğu, Nərimanov rayonunun məhkəməsi, Nərimanov rayonunun 17-ci polis bölməsini düzgün təqviz, düzgün ne dedilər, düzgün cəzalansınlar. Onlar hamısı bu üç saydığım üç orqan. Mənim balamı qanının puldan, plasakta puldan dəyişdi. İndi qətənamə, Nəriman onların məhkəməsini qətənamə çıxardıb. Hamısam mənim belə bir dünyaya uşağım gəlməyib. Belə bir uşaq ölməyib, öldürülməyib. Hamısa belə bir uşaq dünyaya gəlib, fakt, subut hamısı var. Var. İndi qaçınamaya, Nəriman Ömrəyinin qaçınamasında çıxım ki, hamısam mənim uşağımı öldürənim, mən döymüşəm. Mən sövmüşəm, günahkar mənim. Çıralarda qaldım, dörd uşağım, yoldaşım, özüm xəstə. Kömək istəyirəm millətimdən, xalqımdan. Bizə kömək edir, nə ola, bizə kömək əliz uzadır. Ayın yetişində əməliyyat olmuşam, ürəyim xəstədir. Həkim reçep yazıb, dərman almaqda imkanım yoxdur. Ayın yetişində bu günə qədər reçep almamışam, ala bilmirəm. Qüvvəm yoxdur almaq. Heç yəndənə köməyim yoxdur. Sizdən xahiş edirəm, sizə kömək istəyirəm. Bizə kömək edir, bizə. Mənə yerə deyilməsi, bu dörd dənə bağlamak yerlər bizə kömək edir. Sizdən xahiş edirəm, hansı dərəcədir. Məsələ ilə bağlı Dövlət Sosial Müdafiə Fonduna göndərdiyimiz sorğuya cavab olaraq sözü gedən fondun İctimai Əlaqələr Departamentinin müdiri Rəşad Mehdili tərəfindən kanalımıza bildirilib. Stat. İbayev Sayıq Qaraşoğlunun ailəsinin 21 iyul 2022-ci il tarixli müraciətinə əsasən ailəyə 1 iyul 2022-ci il tarixindən 1 iyul 2023-cü il tarixinə qədər 597 manat 72 qəpik məbləğində ünvanlı sosial yardım təyin edilib. Vətəndaş cari ayın sonu Kapital Bankın istənilən filialına yaxınlaşıb kartını və ödənişini əldə edə bilər. Statın sonu.